Salam, hər vaxtınız xeyir olsun, əziz tamaşaçılar. Müzakirə saatında xoş gördük hər birinizi. Sizinlə mən Elçin Həmzadə və verilişimizin bugünkü qonağı Vətəndaş və İnkişaf Partiyasının sədri Əli Əliyevdir. Əli bəy ilə hər həftə olduğu kimi bugün də ölkə gündəmini müzakirə edəcəyik. Bu arada verilişlərimizdən anında xəbərdar olmaq istəyirsinizsə, kanalımıza abunə olun və bildiriş butonunu açın. Əli bəy, xoş gəlmiş. Xoş günümüzə gəlmiş. Təşəkkür. Əli bəy, partiyada seçki ilə bağlı qərar biraz gecikir. Səbəbi nədir bunun? Bir aldakı seçkidən başladıq. Mən bu yarışda özünü sınamaq qərarı vermiş bütün tərəflərə. Uğur arzu edirəm, bir aldakı olaraq qərar veriblər ki, qanunverici hakimiyyətə təmsil olunsunlar. Onlar uğura layiqdirlər, çünki ölkədə siyasi proseslərdə iştirakçı olmaq istəyir çox mühümdür. Çünki nə qədər çox passionar vətəndaşımız olsa, bir o qədər ölkə inkişaf eləyər. Bu sırada da sizə də uğur arzu edirəm. Təşəkkür edirəm. Mən sizə bu başdan deyirəm ki, 29 saylı dairədə biz partiya olaraq sizi müdafiə edəcəyik. Mən bunu rəsmən deyirəm və 29-cu dairədə bizim partiyanın namizədi sizsiniz. Bizim seçkiyə gedib getməməyimizdən asılı olmayaraq. Çox sağ olun. Və 29 saylı Sabahi Seçki Dairəsinin və seçicilərini də səs verməyə çağıram. Çünki orası strateji seçki dairəsidir. Ölkə başçısı orada o dairənin arasında səs verir. Təbii ki, şanslarımız obyektiv olaraq aşırı qiymətləndirmək istəmirəm. Çünki əgər saxtakarı olacaqsa, əgər ənənəvi qaydada seçki keçiriləcəksə, sizin şansları uzansın. Amma obyektiv seçki olacaqsa, təbii ki, şanslarımız kifayət qədər yüksəkdir. Mənim tərəfindən belə qiymətləndirilir. Gördünüz ki, mən seçkilərə ehtimal olunan qiyməti verən zaman hər iki variantı mümkün saydım. Evet. Bizim qərarımızın ləngiməsi vəziyyətlə bağlıdır, partiya daxili vəziyyətlə bağlıdır. Bizim nizamnaməyə görə 15-i tarixində biz partiyanın məclisini qurultayla arası dövrdə ən vacib kollegial orqanımızın iclasını çağırdıq seçkiyə iştirak və yaxud iştirak etməməklə bağlı qərar qəbul etmək üçün. Məclisdə bir nəticəyə gələ bilmədik. Təxirə saldıq iclası 21-i tarixində, dekabrın 21-ində. Biz növbəti dəfə toplantı keçirib seçkidə iştirak edib etməməklə bağlı qərar qəbul edəcəyik. Hələlik məclisin qərarı yoxdur, ona görə də biz həm iştiraki, həm iştirak etməməni də mümkün sayan tərəfi. Ancaq iştirak etməyimiz üçün nə lazımdır? Biz zəmanət istəyirik cəmiyyətdən. Ölkədəki seçki praktikası hamımıza bəllidir. Bütün cəmiyyət bilir ki, son 15 ildə, ümumiyyətcə Yeni Azərbaycan Partiyasının hakimiyyəti dönəmində ölkədə bir dəfə də olsun normal seçki keçirilməyib. Seçkilər daim saxtalaşdırılıb, hakim partiyanın namizədinin, namizədlərinin və yaxud da ki, bütün ölkədə partiyasının xeyrinə dəyişdirilib. Biz belə seçki praktikasına malik olduğumuz vaxtda seçki infrastrukturunun, Məzar Pənahovun rəhbəri etdiyi komissiyaların tərkibinin qorunub saxlandığı, seçki qanunvericiliyinin mövcud olduğu vaxtda seçkiləri getməni sadəcə olaraq mümkünsüz və mənasız hesab edirik. Bu, bizim yanaşmamızın birinci hissəsi. İkinci hissəsi nədir? İkinci hissəsi ondan ibarətdir ki, hətta ən pis seçki komissiyaları ilə belə, hətta ən pis seçki məcəlləsi ilə belə, əgər siyasi iradə ortada olarsa, siyasi iradə dediyi də mən ölkə başçısının mövqeyini nəzərdə tuturam. Bu, bütün bəd seçki ənənələrindən və fərdlərindən üstə duran bir məqamdır. Mən əminəm ki, komanda ilə, tapışırıqla, əmrlə seçkiləri saxtalaşdırılan komissiya üzvlərinə, komissiya menecerlərinə, seçki idarə edən şəxslərə göstəriş verirlərsə, onlar saxtakarlığı etməyə bilərlər. Və məcəllə nə qədər qeyri-münasib olsa belə, bu iradə ortada olarsa, mən əsəb eləyəm ki, ölkədə normal seçkinin keçirilməsi mümkündür. Üçüncü tərəfi də var məsələnin. Bugünə hakimiyyət çox üst qatda, üst layda seçkinin keçirilmə fəlsəfəsi ilə bağlı işlər görür. Məlumat mövcud deyil. Parlamentin buraxılması qeyri-adekvat adlandırılaraq, yeni parlamentin kimlərdən ibarət olunacağı ilə bağlı və yaxud da ki, ən azı hakim partiyanın müəyyən eləyəcəyi namizədlərin hansı keyfiyyətdə və konkret olaraq hansı subyektlərdən ibarət olması ilə bağlı fikir söyləmək olmur. Hakimiyyət çox qapalı taktika qəbul edib və hətta hakimiyyətin ən üst qatındakı insanlar nəyin baş verdiyinin fərqində deyirlər.
Mənim təmaslarım var, görüşlərim olur, əlaqələrim var və bu instansiyalardan mən hələ seçkinin keçirilmə fəlsəfəsi ilə bağlı bir məlumat ala bilməmişəm. Belə olduğu təqdirdə seçki praktikası gözümüzün qarşısında, komissiyalar gözümüzün qarşısında, iradə bugünə mövcud deyil və hakimiyyətin bu cür özlərinin dediyi kimi qeyri-standart və analoqu olmayan bir addım atdıqdan sonra seçki yönəli, növbəti mərhələdə parlamenti yönəli fəlsəfələrin nədən ibarət olması haqqında təsəvvürün gizlin müfəhm saxlandığı vaxtda qərar vermək üçün argumentləri tapmaq olmur. 21-də bizim məclis toplanacaq, yenidən daha ciddi müzakirələrimiz olacaq, çünki bu çox mühüm məsələdir. Bir tərəfdə biz daim ölkədə proseslərin qanun yolu ilə dəyişməsini tələb eləyən, təklif eləyən, arxasında duran, müdafiə eləyən partiya olaraq seçkilərdə iştirak etməyi tərcih edirik. İstəyirik ki, bu seçkilərə qatılaq. Ancaq o bir tərəfdə çox ağır siyasi praktika var, ortada siyasi iradə yoxdur. Və biz seçkilərdən imtina etdiyimiz təqdirdə özümüzün siyasi fəlsəfəmizdən imtina etmiş oluruq. Onda bizim üçün hakimiyyətin küçədən dəyişməsi versiyası qalır. Biz də bunu qəbul etmirik. Yəni, biz iki ziyanın arasından seçmək zorunda qalan tərəfik. Yəni, ona görə də bütün detallar dənənəcək sona qədər. Hər məlumat bizim üçün ümumi mənzərənin formalaşmasına bir əlavə ştrixdir, əlavə stimuldur və yaxud da ki, antistimul ola bilər. Ona görə də biz hadisələri ciddi şəkildə təqib edib siyasi iradənin ortaya çıxmasını, hakimiyyətin öz korpusunu müəyyən edib elan etdiyidən sonra oradan sızacaq bir haldakı məlumat blokadası mövcuddur. Oradan sızacaq seçki fəlsəfəsinin ortaya çıxdıqdan sonra məlumat verməyimiz asanlaşacaq. Bu baxımdan bir qədər gözləməyə ehtiyac var, amma hər halda 21-də bizim qərarımız ərsəyə gəlməlidir. 21-dən o tərəfə saxlamaq niyyətimiz yoxdur. Ya iştirak eləyəcək, ya iştirak etməyəcək. Əlbəttə, gündəm... Amma siz xətircəm olun. İştirak eləyib eləməyimizdən sonra o dairədə sizi müdafiə edəcək. Gündəm mövzularımız çoxdur, amma elə indicə aldığımız xəbər barədə sual vermək istəyirəm sizə. Nizaməddin Quliyev rüşvət alarkən DTX tərəfindən həbs edilib. Sizcə bu bəhanədir, yoxsa həqiqətən rüşvət alarkən həbs olunub? Yox, rüşvət məsələsi rəsmi versiyadır. Mən başqa məlumatım var o hadisə ilə bağlı. Həmin şəxs, Nizaməddin müəllim, hakimiyyətin tapşırığını düzgün icra etməyib. Düzgün icra etməyib. Bu, hakimiyyət üçün prinsipal məsələdir indiki dönəmdə, həssas dönəmdə və mərhum Heydər Əliyevin il dönümü ilə bağlı hadisələrdə yanlışa yol verib. Bu, sırf partiya daxili və hakimiyyətin siyasətindən törüyən yanlışın cəzalandırılması haqqıdır. Necə olmasından asıl olmayaraq, bir halda ki, icra başçısı həbs olunub, qandallanıb, mələ bilmək olmaz əgər DTX məşğul olubsa bu işlə, bu məsələdə təxribat amilləri var, yoxsa yoxdur. Bu da haqlı bir sual da çıxır ortaya ki, nəyə görə prokurorluq yox, əgər rüşvət amili varsa, nəyə görə prokurorluq yox, məhz DTX? Çox güman ki, istisna olunmur ki, onun bilirəm nə əməl törədib, o əməl məqsədiniz şəkildə ümumi narazılıq yaratmaq üçün də edilə bilər. Bir söz deyə bilmərəm, ya da ki, biraz nəfsini boğa bilməyib, fürsətçiliyə edib. Sosial şəbəkələrdə onun Ramiz Mehdiyev tərəfindən himayə olunduğu söz-söhbətləri də var idi. Yox, düşünmürəm. Onsuz da bütün icra başçılarının təqdimatı onun tərəfindən verib. Nəyə görə məsələn Aksafanı həbs eləyirlər başçısını? Yox, o deyil. Düşünmürəm, o deyil. O buraxdığı səhvdir və bu səhvin içərisində ölkədə narazılıq dalğasının artırılması amili ola bilər. Yəni, DTX-nin işə qarışması görsədir ki, bu kifayət qədər ciddi təhlükəsizlik məsələsidir. Əli bəy, etirazlardan danışdıq. Yanğınlar baş verdi Evrahomda, 3-cü mikrorayon bazarında və sonra Rökbatanda uşaq mərkəzində partlayış baş verdi. Çoxları düşünür ki, bu zəncirvari proses öz başına baş verməyib, yəni təsadüfi deyil və bilərəkdən olunub. Sonradan Kəmaləddin Heydərovun məlum çıxışı da bunun üzərinə gəlincə şübhələr daha çox alır. Sizcə bu həqiqətən təsadüfdən baş verir, yoxsa qaçırmışam onu dediyini. O deyib ki, yəni bu kimlərsə tərəfindən olunmuş bir şeydir, ola bilər. Sünnilik var burada. Sünnilik var, bəli. Mən də hesab edirəm ki, bu mümkün olan versiyalar içərisində bu faktı, bu halı dəyərləndirmək mümkündür. Yəni, ard-arda bu cür miqyaslı yanğınların olması,
Və bunun konkret olaraq seçki ərəfəsinə, seçki müddətinə təsadüf etməsi, hakimiyyət daxilində rekonstruktiv işlərin getdiyi zamanda əsas dönəmdə bazarı itirən, nüfuzunu itirən qrupların təşkil etdiyi aksiyalar ola bilər. Nəzəri baxımdan bu mümkündür. Çünki açıq görsənən odur ki, mən indi bu mənim ehtimalım olması ilə yanaşıb, prezident də 15 oktyabr müşavirəsində açıq surətdə dedi ki, hələ onda belə miqyaslı addımlar atılmamışdır. Anonsu verildi ki, Azərbaycanda sabotaj halları var, hətta belə bir ifadə işlədi ki, mənim addımlarım sabotaj edilir, təyin etdiyim kadrlar təhdid edilir və s. bu kimi misallar gətirdi. Bu ilk dəfə idi ki, prezident Əliyev ictimaiyyətə bu cür çılpaq şəkildə daxildə olan vəziyyəti ifadə etdi. Bunları ciddi nəzərə almaq lazımdır. İstisna deyil ki, keçmiş oliqarxiya, kirəcləşmiş komanda öz təsir imkanlarını itirmək istəmir. Hələ bundan da sərt işlər ola bilər, mən bunu mümkün sayıram. Geri qayıdış aksiyası da ola bilər, geri qayıdış təşəbbüsləri də ola bilər. Söhbət milyardlarla dolların vəsaitə nəzarətdən gedir. Bütün dünyada bu cür müharibələr, mafiya daxili müharibələr, qrup daxili müharibələr oturuşmamış ölkələrdəki Azərbaycan da ölkələrdən biridir. Mümkündür və orada mübarizə kifayət qədər amansız ola bilir və hətta qanlı qadalı ola bilir. Allah təala dövlətimizi bu bəlalardan hifz etsin. Və əgər bu təşəbbüslər əgər təxribat xarakteridirsə, təbii ki, bunun qarşısı alınmalıdır, odanlar kəskin surətdə cəzalanmalıdır. Söhbət hakimiyyətin zəiflədilib-zəiflədilməməsindən getmir. Söhbət sıravi insanlarımıza ilk növbədə dəyən ziyanından gedir. Dövlətin xarizmasının, dövlətinin böyüklüyünün çatalmasından, zədə almasından gedir. Bunlara qətiyyən yol verim olmaz. Hakimiyyətlər gəldi gedərdi. Dövlətə toxunmaq olmaz. Dövlət böyük olmalı, dövlət güclü olmalı, dövlət toxunulmaz olmalıdır. Bugün əslində ictimai rəyə bu yolla təsir eləmək istəyən şəxslər kimisə narazı salmaqla, narazılıq dalğasını artırmaqla, bu cür təxribatlar, miqyaslı təxribatlar törətməklə əslində dövləti zəiflədirlər, hakimiyyəti deyil. Hakimiyyət onsuz da zəifdir. Və mən təsadüfi permanent dəyişikliklərin əleyhinə olan adamam. Yəni daim demişəm, yenə təkrar edirəm. Biz bütövlükdə bu hakimiyyətin dəyişməsini istəyirik. Və yaxud da ki, bu hakimiyyətdən, şəxsən mənim apardığı mübarizənin mahiyyəti hakimiyyətdən İlham Əliyevin gedib onun yerinə keçmiş komandadan kimisə gəlməsinin əleyhinə həmişə olmuşam, yenə də eləyəm. Yəni, biz bu siyasətin icraçılarını həmişə tənqid etmişik. Söhbət tək İlham Əliyevdən getmir. İlham Əliyev bu komandanın birincisidir. Amma İlham Əliyev bu miqyaslı işləri tək başına etməyib ki, ölkədə bu qədər çatışmazlığın, əyir əskiliyin, korrupsiyanın, oğurluğun, talanın müəllifləri icra başçılarından tutmuş, hətta onlardan da aşağı olan təbəqə məmurlardan başlamış, ta ki, yuxarı həddə qədər hamı bu prosesin içərisindədir. Ona görə də biz bu idarəçilik fəlsəfəsinin dövlətə, dövlət əmlakına, xalqın əmlakına, İslam dilində buna beytülmal deyirlər, xalqın malına bu cür təcavüz edilməsi, bu cür haramçılıq edilməsi, bu cür bətəsabçılıq edilməsi yol verilməzdir. Və yaxud maddi neymətlərin bu cür qeyri-bərabər bölünməsi yol verilməzdir. Necə olur ki, bir qisim insan sallamağa budaq axtarır pulun çoxluğundan, qalan insanlar bir parça çörəyin əsiridirlər. O bir parça çörəyi tapmaq üçün min zillətə düçar olurlar. Körpünün altında işləyirlər, qara fəhləçiliyi eləyirlər, ölüm təhlükəsi qarşısında qara işləri gedirlər. Günü 15 manata, 20 manata fəhləliyi eləməyə hazır olan hətta ali təhsilli insanlar var. Yəni, Azərbaycanda çox eybəcər formada təbəqələşmə var. Bunların hamısı müəllifləri o İlham Əliyevin komandasının üzvləridir. Heç bir halda yol vermək olmaz ki, İlham Əliyev getsin, onun yerinə misal üçün başqa birisi gəlsin. İndi ad çəkmirəm, bu təşəbbüsdə olanlar var. Bu yaxınlarda sosial şəbəkələrdən məlum olur ki, keçmiş vergi naziri o işə düşüb. Tamamilə siyasətdən uzaq bir adam, infantil bir adam, belə quldurun yekəsi, sən demə, bu da Azərbaycana rəhbərliyə eləmək iddiasına düşüb. Yəni, Azərbaycanda bu oliqarxiya o qədər harınlayıb ki, o qədər onların imkanları yüksəldilib ki, 2-dən 1, 3-dən 1 oliqarx özünü prezident görür. Yəni, buna yol verilməz, bu təfəkkürü, fəlsəfəni dəyişmək lazımdır. Biz bütövlükdə Yeni Azərbaycan Partiyasının özünün
rəhbərindən tutmuş bütün komandanın dəyişməsinin tərəfdarı. Burdan qismən dəyişikliyindən söhbət gedilməz. Mən heç bir halda, əgər hələ bir məsələ çıxacaqsa ortaya, mən onda o çevrilişin qarşısını almaq üçün İlham Əliyevi dəstək verəcəm. Ölkəni banan respublikasına çevirmək olmaz. Bu yollar, bu təxribata qayıdıram mən. Əgər bu təxribat versiyasıdırsa, bu Azərbaycanda çevrilişlərin bünövrəsini qoymaq təşəbbüsüdür. Bunu qətiyyən yol vermək olmaz. Buna 50 ilə iqtidarda müxalifətdə olmamızdan asılı olmayaraq, proseslərin bu cür quldurcasına dəyişməsinin qarşısı alınması üçün hamımız əlimizdən gələni etməliyik. Əli bəy, siz də qeyd etdiniz, burdan ən çox zərər çəkən sadə vətəndaşlar, sahibkarlar, kiçik sahibkarlardır. Ölkədə bu tip mərkəzlərin sığorta problemi hamıya məlumdur. Yaxşı, bəs bu sahibkarlara onda əgər dövlət dəstək verməsə, onların taleyi necə olacaq? Əslində, bu sığorta məsələsi çox bizim bir gələcək müzakirələrimizin ayrılığında götürülmüş çox geniş bir mövzusudur. Azərbaycanda sığorta probleminin, biz qismən keçən dəfə toxunduq bu məsələyə müzakirəmizdə, sığorta məsələsi təkcə sığortanın özü kimi qiymətləndirilməməlidir. Burada ölkədə sığorta sisteminin özünün inkişafından gedir söhbət. Burada iş adamlarının özlərinin hüquqi maariflənməsindən gedir söhbət, maliyyə maariflənməsindən gedir söhbət. Burada mülkiyyətin rəsmiləşdirilməsindən gedir söhbət. İnsanlarımız, iş adamlarımız hüquqsuz şəkildə fəaliyyət göstərirlər. Gəlir böyük bir ticarət mərkəzinin içərisində, pulunu verir, obyektini alır. O obyektə sahibli hüququnu təsdiq edən sənədi olmur, ona sənəd vermirlər. Ondan əlavə Azərbaycanda sığorta sahəsində də bu monopoliyanı yığışdırmaq lazımdır. Ayrı-ayrı oliqarxlara məxsus olan sığorta şirkətləri sığorta bazarını mənimsəyiblər. Azərbaycanda sığortanın çox eybəcər forması tətbiq edilir. O yerdə ki, azca da olsun risk var, orada sığorta sahələri demək olar ki, fəaliyyət göstərmir. Sığorta şirkətləri monopoliya səbəbindən alternativ tapa bilmirsən. Məsəl üçün, Diglas yandı, mən əmin edim ki, ölkədəki orta təbəqə, aşağı təbəqə iş adamları düşünərlər ki, əmlaklarını sığortalasınlar. Amma onların əmlaklarını sığortalanması üçün nə şəffaf vergi sistemi var, nə şəffaf gömrük sistemi var, nə şəffaf əmlak sistemi var. Amma Azərbaycanda bu qeyri-şəffaflığı yaradan adamlar hamısı hakimiyyət tərəfindən himayə olunurlar. İndi bu baxırsan da bunu götürürlər, ora qoyurlar bu işləri illər uzunu pis günə salmış adamlar. Təzdən onları himayə edilir şəkildə imkan verirlər ki, rahat yaşasınlar. Sığorta məsələsi çox ciddi hakimiyyət fəlsəfəsi məsələsidir ki, Azərbaycan iqtidarı xalqını göz önünə alıb bu sığorta sistemini inkişaf elətdirməlidir. Nəyə görə iş adamları bu zərbəni almalıdırlar? Nəyə görə Azərbaycanda iqtidar, hakimiyyət bu sığorta sistemini inkişaf etdirməməlidir? Necə olur sahibkarlar zorla istənilən ödəməyə cəlb edilə bilirlər, amma zorla sığortaya gətirilə bilmirlər? Əgər özlər könüllü surətdə getmirlərsə, hakimiyyət alternativ verməlidir. Bugünləri bizim iş adamlarının, bugün bizim sahibkarların o cür tüyğən etməsinin əsası var, düz eləyirlər. Hakimiyyət zamin durmalıdır buna. Hakimiyyət bu ölkədəki vəziyyətə görə məsuliyyət daşıyır. Və hakimiyyət də bizim boğazımızdan kəsib, o sığorta pullarını dövlət büdcəsindən ayırıb, öz cibindən verməsinin də səbəbi özünün zamanında görmədiyi işlərdir. Əgər hakimiyyət iş adamlarını, vətəndaşlarımızı, digər sferadan olan insanları sığorta eləmək niyyətinə düşmüş olsaydı, tamamilə başqa bir mənzər olardı. Baxın, yanvarın birindən Azərbaycan vətəndaşının belinə nə yüklənir? Əmlak sığortası. Əmlak sığortası sən zorən verməlisən. Deməli, mən binanın yanmasına görə sığortaya zorən cəlb edilirəm, amma əmlakımın, digər vasitələrimin sığortası niyə müzakirə olunur? Niyə axı mən zorla əmlak vergisi verməm? Çünki əmlakın yanması, əmlakın sınması təbii fəlakətə bağlı məsələdir. Burada risk azdır. Risk elementi azdır. Ona görə də öz şirkətlərini, bu cəmaatın canına salacaqlar yanvarın birindən, 20 gün vaxt verir sənə. Eləməsən, dərhal üstünə əlavə pul gələcək. Burada bir amil də var, sənədsiz evlər amili. Onların məsələsi necə olacaq? Yəni, sənədsiz evlər amili. Prezident demişdi ki, 20-ci ilə qədər bütün evlər sənədləşdirəcək. Prezidentin ifadəsi qanun gücünə malik olan sənəddir, ifadədir. Yəni, o fərq etmir, o yazsın nə isə imzalasın, yoxsa ifadə etsin. İfadə etdiyi fikir artıq qanun qüvvəsinə malikdir. Yaxşı, prezident bu ifadəni işlədib. 2020-ci ilin astanasındayıq. Rövnəq müəllim demiş, 2020-nin astanasındayıq. Bu 2020-nin astanasında olduğumuz vaxtı, bu niyə prezidentin icra dediyi, verdiyi tapşırıq icra olunmayıb?
İcra olunmayıb, sabotaj mı olunub, icra olunmayıb, yoxsa prezidentin özünün əhval ruhiyyəsi yoxdur icra olunmağa. Baxın, sığorta tətbiq olunacaq. Nəyə görə mən Bakı cəmaati, Abşeron ərazisində yaşayan insanlar, Sumqayıtda yaşayan insanlar 4-cü rübdə sığortaya cəlb olunacaq. Nəyə görə biz 9 ay etirməliyik? Bizim günahımız nədir? Mən Bakı sakiniyəm. Nəyə görə Bakı sakinləri daha çox vergi verdikləri halda, ölkə iqtisadiyyatının içində daşıdığı halda, ölkədə bütün üstünlüklər, maddi nemət yaradılması baxımından, elmi nailiyyətlər baxımından, başqa sahələrdə üstünlüklər baxımından verdiyi tövbəyə rəğmən ən sonda tibbi sığortaya cəlb olunurlar. Mən demirəm, bizim rayonlarımız bu sığortaya layiq deyirlər. Layiq deyirlər, Azərbaycan vətəndaşlarının hamısı layiqdir. Amma nəyə görə? 9-cu ildə qəbul olunmuş, 99-cu ildə qəbul olunmuş tibbi sığorta 20-ci ildə işləməyə başlayacaq. Sual olunur, niyə? Niyə ətrafımızda keçmiş SSRİ məkanı bütün ölkələri sığorta, tibbi sığortanı həyata keçirlər, Azərbaycan bu sırada sonuncudur? Həmin o sığorta problemidir, həmin hakimiyyətin fəlsəfəsi problemidir. Və yaxud da nəyə görə rəqabət məcəlləsi 15 ildir parlamentdə qəbul oluna bilmir, nəyə görə deklarasiyalar haqqında bütün məsələlər həll olunub, Nazirlər Kabineti bir blank tərtib eləyə bilmir, o blankın tərtib olunmamasına görə Azərbaycanda məmur ordusu gəlir deklarasiyası vermir. İndi orada burada milyarderlər də bizə diş atırlar ki, Azərbaycanda müxalifət yoxdur. Azərbaycanda müxalifət var, çıxsınlar hökuməti qınasınlar ki, nəyə görə Rusiyada biz milyarder ola bilirik, Azərbaycanda milyarderi yoxdur. Nəyə görə Azərbaycanda Rusiyada gəlirlər haqqında deklarasiya var, burada yoxdur. Orada məsrəflər haqqında deklarasiya var, burada yoxdur. Nəyə görə yoxdur? Ondan danışsınlar. Müxalifəti üstünə gəlməyin nə var? Müxalifəti tənqid eləmək asandır. Bunu eləmək lazımdır. Ona görə də Azərbaycanda qayıdıram bu sığorta məsələsinə. Burada bir ciddi nüans var. Azərbaycan iş dünyasının biznes nümayəndələri kiçiyindən, ortasından, böyüyündən asılı olmayaraq. Nə qədər ki, Azərbaycandakı siyasi proseslərdə iştirakçı deyirlər. Hər kəsən öz başını saxlamaqla məşğuldur. Vətəndaş mükəlləfiyyətlərini dərk etmirlər. Vətənə xidməti anlamırlar. Bu xidmət ancaq qarnının doyuzdurulması ilə, şəxsən bahalı maşında gəzmək ilə və ailənin rifahı ilə ölçülür. Bu ölkə bu vəziyyətdə olacaq. Orada onun mülkiyyəti batacaq, burada bunun mülkiyyəti batacaq. Hamısı da sərkərdən olub küçələrdə olacaqlar. Azərbaycanda hamı anlamalıdır ki, ictimai münasibətlər sisteminə görə yalnız müxalifət məsuliyyət daşımır. Azərbaycanda mövcud siyasi sistemin bu kökdə olması, sığorta sisteminin bu kökdə olması, tibb sisteminin bu kökdə olması, təhsil sisteminin, sənaye sisteminin bu vəziyyətdə olmasının kökündə ölkə vətəndaşlarının, o cümlədən iş adamlarının fəaliyyətsizliyi durur. Siz gedin o küçədə danışan adamları, əmlakı yanan, hər şeylə məhrum olan insanları dindirin, heç biri əksəriyyət daha doğrusu. Azərbaycanda siyasi fəaliyyətə dəstək vermirlər. Sanki bunların missiyası özlərini yaşatmaqdır. Məşhur söz var, siyasətə qarışmıram. Qarışmıram. Siyasətə qarışmayanda siyasət sənəmə bu cür məşğul olur. Evin içinə gəlir, əmlakını yandırır, səni müflis eləyir. Düz də olur, Allah Taala hər bir müsəlmana, zülmə tabi etməmək əmri verilib. Zülmə tabi olmaq zülümkarlıqdır deyilir. Bizim böyüklərimizin dilindən, zülmə susqun qalmaq lal şeytanlıqdır deyilən bir ifadəsi var. Lal şeytan olan adamların mülkünün yanması təbiidir. Burada ona görə vətəndaşlarımızın vəzifəsi bu ictimai siyasi münasibətlər sistemində rol alıb iştirakçı olmaqdır. Nə qədər ki biz vətəndaşlar olaraq bu prosesə qoşulmuruq canı dildən, Qarabağ işğalda olacaq, əmlakımız yanacaq, bizi məmurlar müflis eləyəcəklər, çörəyə möhtac qoyacaqlar. Ölkədən qaçmağa məcbur eləyəcəklər. Əlimizdə olan çörək əlimizdən alacaqlar. Bu ölkənin yaxşı evlatlarını zindanlara basacaqlar, küncə sıxacaqlar. Bunun qarşısının alınmasının yolu vətəndaşlarımızın elli ilə bu mübarizəyə qoşulmasından keçir. Ölkədə ixtisaslaşmış institutlar var, siyasi partiyalar var. Onlara qoşulmaq lazımdır, onlara dəstək vermək lazımdır. Və heç kəs düşünməsin ki, iş adamlarına xitabən deyirəm. Vergi orqanlarında yaranmış nisbi ədalət prinsipi Azərbaycan müxalifətinin təhdidlərindən, təqiblərindən sonra baş verib. Onlara yoxlamalar gəlib, onların boğazı kəsilmirsə, boğazlarından pul alınmırsa, Azərbaycan müxalifətinin apardığı mübarizəyə görədir. Bunu, bu sahənin adamlarının şuurları başa düşürlər bunu. Bir neçə nəfər iş adamı mənə yaxınlaşıb küçədə, tanımadığım adamlar, qarşımı kəsib deyirlər ki, minnətdarıq sizə ki, sizə görə bu illər məndən gəlib haqq almayıblar. Dünənə qədər deyir, məndən gəlib 100 min pul istəyirdilər, haqq kimi.
Artıq gediblər, son 5 ayda, 6 ayda görsənmirlər. Bu, Azərbaycan müxalifətinin tək vəzifəsi deyil ölkənin abadlaşdırılması, ölkənin ədalətli dövlətə çevrilməsi, ədalətli sistemin yaradılması tək müxalifətin vəzifəsi deyil. Biz də sizin kimi vətəndaşıq. Bizim vətəndaş hüquqlarımız arasında heç bir fərq yoxdur. Sadəcə olaraq, biz bu işə peşəkar olaraq qoşulmuşuq, ancaq biz vətəndaşlarsız, iş adamlarsız, müəllimlərsiz, alimlərsiz, həkimlərsiz, yaradıcı ziyalılarımız olmasa heç nə eləyə bilmərik. Ölkə elmi ilə öz haqqı uğrunda mübarizə aparmalıdır bütün normal ölkələrdə olduğu kimi. Əli bəy, ölkədə bir neçə hadisələr baş verib ki, onu hakimiyyət islahat adı ilə belə deyim, cəmiyyətə təqdim edib. Bugünlərdə ölkə başçısı büdcəni, 2020-ci ilin büdcəsini təsdiq etdi. Sizcə bu həmin islahatlar fonunda islahatlı büdcədirmi? Siz özünüz vətəndaş olaraq, deputatlığa namizəd olaraq ölkədə islahat görürsünüz? Xeyr. Görmürsünüz. Mən əminəm ki, bizim ətrafımızda əksəriyyət, bizim izləyicilərimizin əksəriyyəti o islahatı hiss eləmirlər. Mən həmişə ax, qarayı qara deyən adamam. Obyektivlik xatirinə deməliyəm ki, son bir neçə ayda miqyaslı addımlar atılıb. Amma bu miqyaslı addımlar düzgün təsnif edilməlidir. Heç bir halda bu ölkə daxili islahat kimi qiymətləndirilə bilməz. Bu atılan addımlar Azərbaycan iqtidarının öz daxilində, öz sıralarında apardığı rekonstruksiya işləridir. Buna islahat deyə bilərlər. Fundamental sütun adamların hakimiyyətdən götürülməsi həqiqətən də böyük ciddi işdir. Amma bunun xalqın yaşamasına, xalqın rifahına, münasibətlər sisteminə, ölkə vətəndaşlarının sosial rifahına, mülkiyyət münasibətlərinə, məhkəmə sisteminin ədalətli olmasına, ölkə vətəndaşlarının yaxşı yaşamasına heç bir aidiyyəti yoxdur. Gedin yenə də bizim gömrük keçid məntəqələrinə, yenə də Əli Zənbilli bizim xanımlarımızı görəcəksiniz. Evladlarını böyütməli olan, ərlərinə xidmət eləməli olan, qulluğunda durmalı olan bizim abırlı ismətli xanımlarımız ailələrini dolandırmaq üçün əllərində zənbil gündə bir neçə dəfə Rusiyaya, Gürcüstana, İrana, Türkiyə keçid eləyirlər. Yaşamaq üçün, gündəli tələbat üçün. Nə vaxta qədər ki, bizim qadınlarımız o keçid məntəqələrində növbədə duracaqlar, soyuğun çətinliyin qarşısında, istinin qarşısında, gömrük işçilərinin o tərəfdə də, bu tərəfdə də əzməsinin bahasına, bizdə islahatdan söhbət gedə bilməz. Nə qədər ki, bizim körpülərimizin altında o insanlarımız iş axtarmaq üçün gün 15-20 manata duracaqlarsa, islahatdan danışmanın yeri yoxdur. Nə qədər ki, bizim müəllimlərimiz, həkimlərimiz aldıqları maaşla özlərini yaxşı müalicə eləyib, yaxşı giyinib, yaxşı ədəbiyyat almağa sıxıntı keçirməyib, rəhbəri tərəfindən, tələbələr və şagirdlər tərəfindən aşağılanmayıb fəaliyyət göstərməyəcəksə, ölkədə islahatdan danışmaq olmaz. Hakimiyyət komandasının daxilində aparılan yer dəyişmələr hələ islahat anlamına gəlmir. Mən, mənim başım üstündə Allah var, mən ondan qorxan adamam. Bəlkə də həqiqətən niyyət ölkədə dəyişiklik etməkdir, bir söz deyə bilmərəm. Sadəcə olaraq mən o islahatı görməyənə qədər o islahatın olması haqqında danışa bilmərəm. Amma ola da bilər ki, nə qədər ki, bu ortada bir məsələ yoxdur. Bundan da pis olması ehtimalı var. O ehtimal qalır, yaxşı olmağa qədər də, bundan yaxşı olmaq ehtimalı qədər də, bundan pis olma ehtimalı qalır. Və yaxud da əvvəlki kimi prosesin davam etməsi ehtimalı qalır. Biz görməyi başladıqda o məsələlərə qiymət verə bilərik. Bax, mən nədən nəticə çıxarıb deməliyəm ki, ölkədə islahat keçirilir. Dediyim, sadaladığım məsələlərin heç birində görüntü dəyişikliyi, vizyon dəyişikliyi, dizayn dəyişikliyi yoxdur. Mən addımlardan qiymət verə bilərəm ki, hakimiyyət bu addımı atdı, bu gələcəkdə Azərbaycanda irəliləyişə gətirib çıxara bilər, buna mənim mənada müsbət hal deyə bilərik. Yoxdur. Baxın, bir neçə hadisəyə qiymət verir. Son ayların hadisəsi. Ölkədə bələdiyyə seçkilərinin içərisindəyik. Bu seçkilərdə bir əlamət görürsünüz ki, bu seçkilərə normal seçki demək olsun. Görmürsünüz, görə də bilməzsiniz. Aktivlik ümumiyyət yoxdur. Yoxdur, çünki cəmiyyət o dəyişikliyi görmür, cəmiyyət o inamı görmür, o işartını görmür, o qığılcımı görmür. Azərbaycan cəmiyyəti kifayət qədər passionardır. Azərbaycan cəmiyyəti çox həssasdır. Mən əmin eləyirəm. Bunu mən son bir ildə görmüşəm. Yetər ki, bu millətlə səmimi ol, yetər ki, bu millətin eşitmək istədiklərini, yaşamaq istədiklərini, görmək istədiklərini təklif elə, ona yol göstər, bu sənə qarşılıq verəcək. Bizim cəmaat qədər mütəvazi,
yumuşaq, həlim, bağışlayan. Mən ikinci millət dünyada görməmişəm. İnanın mənə, millətlərin əksəriyyəti eqoistdir. Millətlərin əksəriyyəti başqasına paxıllıq eləyəndir. Millətlərin əksəriyyəti bir-birinin dalıcı qeybət eləyəndir. Bir-birini aşağılayandır, bir-birinə qarşı pis əməllər eləyəndir. Bizim aşağı təbəqəmiz, cəmaatımızın o qara kiçilik rəng mənasında, böyülük mənasında qara cəmaatımız həqiqətən də çox safdır. Ona görə də əgər bu hakimiyyət bu millətə qarşı düzgün addım atsa, bu millət qarşılığını verəcək. Parlament seçkilərinə gedirik. İndi baxaq görək, hələ bu siyahı elan olunmayıb. Hakimiyyət dedi ki, keçmiş parlamentin tərkibi qeyradekvatdır. Tibbi dillə qeyradekvatlıq sindromdur, diaqnozdur, ağır diaqnozdur. Misal üçün, hakimiyyət o damğanı yapışdırdı keçmiş heyətin üzvlərinə. Bütövlüdə parlamentə və onun ayrı-ayrı üzvlərinə. İndi görək, o köhnə heyətdən neçə nəfər yeni tərkibdə elan olunacaq yapın siyasında, qeyradekvat elan olmuş şəxslərdən, o artıq hakimiyyətin fəlsəfəsini göstərir. Nə qədər çıxmayıb ortaya bir söz deyə bilmərəm. Və yaxud da, hörmətli Prezident Əliyev bu yaxın günlərdə 20-ci ilin büdcəsini təsdiq etdi. Bu büdcə özü də sosial yönümlü deyilsə də, əslində sosial yönümlü deyil. Mənim indi əlimdə olan cədvəllər dediklərimi təsdiq eləyir. Baxın, nə göstərmək istəyirəm sizə. Neft büdcəmizin 44%-i, daha doğrusu dövlət büdcəmizin 44%-i yenidə neft fondundan götürülüb. Büdcə 2 milyarddan artıq 3 milyardə yaxın kəsirlə təsdiq olunub. Baxın, büdcənin strukturunda, bu xərc hissəsidir büdcənin, İqtisadi fəaliyyətə büdcədə 5 milyard 600 milyon pul nəzərdə tutulub. Onun 4 milyard 910 milyonu tikinti sektoruna nəzərdə tutulub. O cümlədən bunun 4 milyon 900 mini dövlət əsaslı vəsait qoyuluşu qrafası ilə gedir. Prezidentin ehtiyat fondu yenə də 300 milyon məbləğində saxlanılıb. Bunun müqabilində elm xərcləri 193 milyon 662 milyon manatdır. Bu cədvəldən, birinci cədvəldən aydın görsənir bu. Baxın, ümumi dövlət xidmətləri, yəni dövlətin idarə olunması xərcləri 4 milyarddan artıq vəsaitdir. 4 milyarddan artıq vəsait menecment ayrılıb. Bu təxminən dövlət büdcəsinin 20%-dir. İndi faizlə baxa bilərəm ona, gələr yox məsələ. Amma ki, 4 milyarda yaxın vəsait dövlətin idarə olunmasına nəzərdə tutulub. Səhiyyə ayrılan vəsait 1 milyard 369 milyon vəsaitdir. Mən sizə təxmini rəqəmləri deyəcəm. Nəyə görə Azərbaycanda bu tibbi sığorta yubadılır? İndi baxarsınız, tibbi sığortanın özünün tətbiqində çox ciddi problemlər yaşanacaq. Ayrılan bu qədər vəsait ölkədə tibbi sığortanın həyata keçirilməsinə yetməyəcək. Əvvəldən xəstəxanalarda preskurantlar gəlib, xidmətlərin qiyməti gəlib tibbi sığortanın tətbiqindən sonra. Misal üçün, həkimin cərrahi əməliyyat keçirilməsi üçün onun qazanacağı vəsait, ona ayrılacağı vəsait, maaşına ayrılacağı vəsait 19 manatdır. Baxın, həyatını risk ataraq, insan taliyyə üzərində məsuliyyətini üzərinə çəkərək, canlı toxuma ilə, qanla, işləyərək insanı həyata qaytaran və onun bütün məsuliyyətini üzərində daşıyan cərrah cəmi bir neçə saatlıq əməliyyətə girib, ömrünün yarısını verir, 2 kilo çəkidirir həmin əməliyyatda, həyəcandan və mübadilə proseslərinin sürətlənməsindən, adrenalinin sintezinin artmasından. Buna cəmi 19 manat pul verəcəklər. Belə tibbi sığorta, Azərbaycanda tibbi sığortanın orta səviyyədə təşkil üçün minimum 8-10 milyarda yaxın vəsait lazımdır. Ancaq tibbi sığortan orta səviyyədə təşkil üçün. Yüksək səviyyədə təşkil üçün, bunu ekspertlər hesablayıblar, onların dediyi rəqəmdir, 18-20 milyard arası vəsait lazımdır. Görün, Azərbaycan hökuməti nə qədər fərsizdir ki, pul qazana bilmir. Hətta dövlət büdcəsinin biz formalaşması üçün təxminən yarı vəsaiti gələcək nəsillərin cibinə girərək götürürük. Biabırçılıqdır. Başqa bir cədvəl nümayiş etdirmək istəyirəm sizə. Baxın, bu, ötən ilin nəticələrinə görə Azərbaycanda deməli, gəlir hissəsinə görə Azərbaycanda ən çox vergini Bakı şəhəri verir.
Həmin Bakıdan yığılan verginin məbləği 7 milyard 34 milyon 594 min manatdır. Ancaq Bakı və Abşeron bölgəsindən yığılan vergi. Bakıdan sonra kim gəlir? Bu ikinci cədvəldən göstərirəm sizə. İkinci cədvəldən görsəniz ki, Azərbaycan Bakıdan sonra gələn vergi ödəyicisi Sumqayıtdır. Sumqayıtda toplanan vəsait 128 milyon manatdır. Ondan sonra üçüncü yerdə Gəncədir. Onun topladığı gəlir 60 milyon manata yaxındır. Daha doğrusu dəqiqə 59 milyon 957 min manatdır. Baxın. Deməli Azərbaycan iqtisadiyyatı o qədər eybəcər və o qədər qeyri-proporsional bölünüb ki, Bakı özündən sonra gələn inzibati ərazi vaxtdan Sumqayıtdan 54 dəfə çox vergi verir. 54 dəfə. İkinci yerdə duran subyektimizdən. Üçüncü yerdə duran Gəncədən, sənaye şəraitləri olan Gəncədən və bu sənayenin məhv etdikləri Yeni Azərbaycan Partiyası Bakıdan Sumqayıtı 117 dəfə geri salıb. 117 dəfə, mən başqa inzibati ərazi vahidlərimizdən danışmıram. İkinci yerdə duran Sumqayıt və Gəncə Bakıdan müvafiq olaraq 54 və 117 dəfə geri qalır. Və yaxud da ki, çox gülünc rəqəmlər var özlərini dolandıran rayonlarımızla bağlı. Məsəl üçün, Xaçmaz 31 milyon, İmişli 27 milyon, nə bilim, Naftalan, Bərdə, Yevlax. Bu, ikinci cədvəldən bu aydın görsənir ki, həmin inzibati ərazi vahidlərimiz hansı məbləğdə vergi ödəyirlər. Üçüncü cədvəlimiz çox maraqlı cədvəldir. Bu, datasiya cədvəlidir. Bu, datasiya cədvəlidir və bu, datasiya cədvəlindən aydın görsənir ki, Azərbaycanda burada qeyd olunan tam deyil. Bundan başqa datasiyada yaşayan rayonlarımız var. Onların sayı 25-dir bizim tərtib elədiyimiz 3-cü cədvəldə. Ən çox datasiyanı, yeri gəlmişdən onu deyim ki, bu 25 rayon içərisində təbii olaraq torpağını itirmiş rayonlarımız var. O işğal olmuş rayonlarımız sırasında Ağdamda, Kəlbəcərda, Laçında, Füzulidə, təbii olaraq Cəbrayılda, sonra Xocavənddə, Xocalıda, Şuşa da bu siyahıdadır. Deməli, bu 25 rayonun hamısına datasiya ayrılır və bu datasiyanın çox Ağdam ayrılır və baxın, Azərbaycanda bunlar turizmin inkişafından danışırlar. Bu datasiyalan rayonların siyahısına baxın. Göranboy, Zaqatala kimi rayon, gözəl rayon. Təbii baxımdan, təbii imkanları baxımından. Əsl turizmin inkişafı üçün İsveçrəyə bənzəyən, ən azı Gürcüstanın o Kabuletsinə bənzəyən, Batumuna bənzəyən bir ərazidir. Datasiyayla yaşayır. Oğuz eyni ilə, Balakən eyni ilə, Yardımlı eyni ilə. Baxın, bu rayonlar içərisində sonra... Qaxın özü. Xızı, Qax. Yəni, bu rayonların datasiyayla yaşaması Azərbaycan hakimiyyətinin fərsizliyindən başqa bir nəticə deyil. İndi burada maraqlı bir detal var dövlət büdcəsi ilə bağlı. Bütövlükdə bu 25 rayonumuzda 2 milyona yaxın əhali yaşayır. Daha dəqiqi. Bu 4-cü cədvəldən görsənir. Daha dəqiqi 1 milyon 993 min 300 nəfər yaşayır. Bütün bu 25 rayona 4-cü cədvəldən göründüyü kimi ayrılan vəsaitin məbləği 52,5 milyon manatdır. İndi maraqlı rəqəm deyəcəm sizə, bu eksklusiv cədvəl, hələ heç kəsə nümayiş etdirməmişim. Bunu dünən gecə hazırlayıblar, bunu səhər mən kağız versiyasını əldə eləmişəm. Hörmətli Prezident Əliyev Naxçıvan Ali Məclisinin sədri ilə görüşən zaman bir sıra maraqlı məsələlər müzakirə edildi və orada Naxçıvana ayrılacaq datasiyanın məbləği göstərildi. Və prezident də düzdür, etiraf etmək lazımdır. Dedi ki, bu datasiyanı dayandırmaq lazımdır, Naxçıvan özü inkişaf etməlidir, çünki orada bütün infrastruktur yaradılıb bu illər ərzində. Deməli, 456 min, əvvəlki rəqəmin yazıca salın, 2 milyon yaxın əhalisi olan bölgələrə 52,5 milyon manat vəsait ayrılıb, datasiya ayrılıb. Əhalisi 450 min nəfər olan nominalda Naxçıvan əhalisinin bir hissəsi Türkiyə köç eləyib, oradakı siyasi şəraitdən, iqtisadi şəraitdən, bir hissəsi Bakıya gəlməyə iştalıca məcbur olub. Bugün Naxçıvanda orta hesabdan təxminən 150 min əhali var, aşağı yuxarı. Mən bunu havadan demirəm, orada bizim tərəfdarlarımız var, oradan məlumatlar alırıq və
əhalisi nominalda, laf tutalım ki, heç-heç gedmiyor, hamı Naxçıvanda yaşayır, 450 min əhalisi olan bölgəyə, dəqiq olmağım üçün deyirəm, 387 milyon manat pul ayrılıb. Daha dəqiq, 387 milyon 800 min manat. Ötən il bu rəqəm 300 milyon idi. Bu illəri üstünə 87 milyon qoyublar. Yəni, ancaq Naxçıvana ayrılan vəsaitin artımı bu 25 rayona göstərilən maddi yardımdan heç olmasa 1.5 dəfə artıqdır. Sözünüz var bu sözlərə nəsə deməyə? Yəni, burada... Şərhsiz. Bu məsələ şərhsizdir. Naxçıvanda 8 rayon var. Hər birinə də bu cədvəldən, 5-ci cədvəldən aydın görünür ki, nə qədər vəsait ayrılıb və mən bu müqayisəni gətirməklə göstərtmək istəyirəm ki, Azərbaycanda nəinki siyasi idarəçilikdə, kadr seçimdə, hətta bölgələrə münasibətdə fərq var. Ümumiyyətcə, sual olunmalıdır ki, nəyə görə Azərbaycan kimi cənnət məkan bir ölkənin, rayonları Naxçıvan kimi cənnət məkan ölkənin, bölgənin, Azərbaycan bölgəsinin dotasiyayla yaşamağa zəruriyyəti olsun? Bu dotasiya deyil, bu rüşvətdir. Bu, həmin adamların orada yaşaması üçün və hakimiyyəti müdafiə etməsi üçün verilən ödüldür. Başqa bir şey deyil. Əks halda bərabər münasibət olmuş olsaydı, digər rayonlarla müqayisədə, əgər müqayisə eləyirsə, ən azı 52 milyondan 4 dəfə aşağı. Yəni, bu halda 13-14 milyon yardım edilməli idi Naxçıvana. Ondan artığı yox. Yəni, bundan imtina eləmək lazımdır. Bu da mı islahat? Bu, 20-ci ilin büdcəsi bir neçə gün bundan qabaq imzalanıb. Biz buna nətər islahat deyik? Bunu nətər islahat adlandırmaq olar? Ona görə də biz hakimiyyətə qarşı nəyisə dedikdə bizim dediklərimizdə qərəz axtarmaq lazım deyil. Biz Azərbaycanın bərabər inkişafının tərəfdarıyıq. Baxın, biz Azərbaycanın strukturuna baxın, ixracat strukturu barədə keçən dəfə danışdım. 92%-miz bizim neftdən asılıdır ixracatımızın. 19 milyard pul gəlir, ondan 17 milyard yarımı neftdən gəlir. Azərbaycan bu deməkdir ki, iqtisadi baxımdan sabah neftimiz olmasın, Azərbaycan acından öləcək, rəqəmlə deyirəm sizə. Biz ölkəyə gətirdiyimiz valyutanın məbləği, neftdən kənar valyuta məbləği 1.5 milyarddır. Ölkəyə idxal elədiyimiz məhsulların dəyəri 10 milyarddır. Əlbəy, Rövrəq Abdullayev deyir ki, torpağın altı neftlə doludur. O deyər də. Nə dişin qıcı bir yağı təzəsini istəyir də azdı qazandıqları. Yəni, dediyim odur ki, bu ölkədə vəziyyəti dəyişmə zamanı biz deyə bilərik, ölkə vəziyyəti dəyişdi. Bir söz nəyə bənzəyir? Bu bodybuilding var. Bəli. Vücud idmanı. Bəli. Orada siz bir anlığa düşünün ki, bu idmançı bir bicepsini inkişaf elətdirir və yaxud da ki, ayaq əzələsinin birini, bud əzələsini inkişaf elətdirir. Yerdə qalan əzələlərin təmirini keçmir. Bir görün nə qədər eybəcər bir mənzərə yaranar. Bəli. Azərbaycan iqtisadiyyatı da o vəziyyətdədir. Azərbaycanın bölgələri də o vəziyyətdədir. Bir bölgəyə şəxsi motivlərlə, şəxsi mülahizələrlə bu qədər vəsait ayrılır. 450 min əhaliyə, hansın ki 150 mini yaşayır orada. 370 milyon pul ayrılır. 2 milyon vətəndaş yaşayan bölgələrə isə. Cəmi 52 milyon. Nəyə görə olmalıdır bu ayrı seçkili? Bu diskriminasiya nəyə görədir? Nə vaxt bu diskriminasiya aradan qalxar? Nə vaxt ölkədə bərabər inkişafa qərar verər hakimiyyət? Nə vaxt ölkədə geri dönməz proseslərə start verər? Nə vaxt ölkədə rəqabət məcəlləsi qəbul eləyər? Nə vaxt ölkədə gəlir deklarasiyası qəbul eləyər? Məsrəflər deklarasiyası haqqında qanun qəbul eləyər? Nə vaxt korrupsiyonerləri layiqlı olduğu cəzaya məhkum eləyər? Ölkədə geri dönməz siyasi proseslərə standart verər? Mən onlara bu prosesdə əlindən gələn yardımı təmənnası etməyə hazır olacağam. Onların birinci təbliğatçısı mən olacağam. Çünki bu proses əgər ölkədə islahat prosesi, müsbət mənada islahat prosesi başlayacaqsa, oradan bütün Azərbaycan vətəndaşları bəhrələnəcək. Buna həm əmin olsun. Burada da mənim qiymətləndirməmdə də hakimiyyətin hər hansı bir qərəzi mövcud deyil. Mən rəqəmlər səsləndirdim. Bu rəsmi rəqəmlərdir. Bu rəsmi rəqəmlərdir və göstərdiyim cədvəllərin içərisində olan bu əyriliklə mən detallara varmadım. Müxtəlif sahələrə ayrılan pullar, digər sahələrdə olan əyriliklər üçün yaranmış pullar. Azərbaycanda əsaslı tikintiyə 4 milyard 900 milyon pul ayrılır tikintiyə. Biz 1 milyon tikintinin yarısı mənimsənilir. Yenə də korrupsiya mənbəyidir də. Yenə də korrupsiya mənbəyidir. Hələsi ilə növbəti mövzulara yaxşı materiallar hazırlayırıq. İnşallah gələcəkdə göstərəcəksə. Buradan tamaşaçılarımıza bildiricə. Bu Heydər Əliyev prospekti boyu Azərsuya, ondan sonra Milli Banka belə katastrofik dərəcədə
belə fantastik məbləğdə tikilən binalar tikilir. Nəyə lazımdır? Azarsu bu gün də dotasiya ilə yaşayır. Azarsu o dəyərdə bina tikmək olar, damcı şəklində bir bina tikirlər onlar üçün. Milli Bankın buz dənəciyi formasında bina tikirlər, 500,000. Nəyə lazımdır Milli Bank? Neyinir o binanı? Oturub işləyirlər də. Yəni, bu israfçılıq, bir yanda Azərbaycanda parıltı var balaca sayədə insan üçün, digər sahədə səfalət var. Bizim rayonlarda yaşayan insanlarımız üçün bu parıltı lazım deyil. Özünüzü göstərib qürrələriniz dünyadan gələn adamlar, yəni biz belə yaşadırıq insanlarımızı. Gedin, Bakıdan çıxın, Biləcərdən o tərəfə, baxın, görün, cəmaat nə kökdə yaşayır. Əlbəttə, təşəkkür edirəm, çox sağ olun. Siz sağ olun, minnətdaram. Sağ olun. Bugünlük bu qədər əziz tamaşaçılar, xatırladım ki, verilişimizin bugünkü qonağı Vətəndaş və İnkişaf Partiyasının sədri Əli Əliyev idi. Sağ olun, salamat qalın.